Mən bilirəm, bu problemlərin öhdəsindən gəlmək sənin üçün çox çətindir. Amma mən bilmirəm sənin xəyalın nədir, məqsədin nədir. Həyatını dəyişmək çox çətindir. Hər dəfə bir problem çıxacaq. Sən məyus olacaqsın. Özünə sual verəcəksən. Allahım, bu niyə ancaq mənim başıma gəlir? Axı mən sadəcə ailəmə baxmaq istəyirəm. Dayan, hələ son deyil. Göz yaşlarını sil və ayağa qalx. Bu videoda sənə həyatını həmişəlik dəyişəcək bir şey göstərəcəm. Videonu sona qədər izlə. Sərvət arzusunda olan adam. Baş qəhrəmanlar Benzir və Kobbi yoxsulluqlarını bir-biri ilə müzakirə edirlər. Cüzi bir yemək və paltar almaq üçün pulları çətinliklə özlərinə yedir. Baxmayaraq ki, Benzir yaxşı sənətkardır, Kobbi isə yaxşı bir musiqiçidir. Əvvəllər ancaq sadə işlərini davam etdirirdilər və yalnız zənginlik xəyalları qururdular. Ancaq buna can atmırdılar. Qazanmaq və xərcləmə rejimində yaşayırdılar. Cüzdanınız nə qədər qalın olsa da həqiqətən zəngin bir insanın bir qızıl mədəninə, yəni daim bir gəlir mənbəyinə sahib olması qənaətinə gəldilər. Qızıl mədənlərini tapmaq üçün Benzir və Kobbi Babilin ən zəngin adamı olan Arkada məsləhət almaq üçün getdilər. Çünki eyni müəllimləri, eyni kasıb valideynləri və tamamilə bərabər statusları var idi. Arkad sərvət qanunlarını bilmədiklərini və ya sadəcə onlara riayət etmək istəmədiklərini cavablandırdı və hekayəsini danışmağa başladı. Arkad adi bir katib idi. Çox çalışmasına baxmayaraq yalnız yemək və bəzi paltar üçün kifayət qədər pulu vardı. Zənginlik üçün bilik və zamana ehtiyac olduğunu başa düşdü. Lakin hər kəsin zamanı olmur, biliyi olmur. Arkadın da xüsusi bir məlumatı yox idi. Hər şey onunla var dövlətin sirrini bölüşən sələmçi Alqamişlə görüşərək dəyişdirildi. Alqamiş indi sələmçi yox, bankir və ya investor deyə adlanardı. Arkada dedi, qazandığım hər şeyin bir hissəsini özüm üçün saxlamağa qərar verdiyimdə zənginliyə yol açdı. Sən də bunu daim xatırla. Bundan sonra Arkad qazancının onda birini yığmağa başladı. Pulunu yığarkən belə özünü heç də kasıb hiss etmirdi. Yalnız bəzən gözəl bir şey almaq istəyi var idi. Ancaq Arkad özünə qalib gəldi. Bir müddət sonra Alqamiş Arkad ilə görüşdü və pulunu necə sərf etdiyini soruşdu. Arkadın əmanətlərini bir kərpiç ustasını, ziynət əşyaları almaq üçün verdiyi, sonra yenidən satıb pul qazandığı ortaya çıxdı. Alqamiş əsəbləşdi. Zərgərlikdən xəbəri olmayan bir kərpiç ustasına pulunu verib və kərpiç ustası da qızıl əvəzinə adi dəmir aldığına görə Arkad da öz pulunu itirmiş olduğu təcrübəli deyil. 7 zənginləşdirmə qaydası. Babil çox zəngin bir şəhər idi. Ancaq zaman keçdikcə demək olar ki, bütün pullar az sayda insanın əlinə keçdi. Və onların böyük hissəsi yoxsul idi və əhalisi özlərinə həmişə yemək belə ala bilmirdilər. Bu problemi həll etmək üçün şah Arkadı çağırdı və Babil xalqına pul qazanmağı öyrətməsini istədi. Arkad onunla razılaşdı. Birinci qayda, cüzdanınızı doldurmağa başlayın. Zəngin olmaq üçün ilk şey ilkin kapitaldır. Arkad tələbələrini, gəlirlərinin bir hissəsini kənara qoymağa dəvət etdi. İkinci qayda, xərclərinizi idarə edin. Yaşayacaq qədər pulunuz yoxdursa, necə qənaət edə bilərsiniz axı? Arkad tələbələrinə əsas ehtiyaclar ilə lüks arasında fərq qoymağa başlayana qədər xərclərinin gəlirləri ilə nisbətdə artacağını izah etdi. Yəni, sizə lazım olan şeyləri ancaq pul xərcləyin. Üçüncü qayda, sərvətinizi artırın. Növbəti etməli olduğunuz şey pulu dövriyyəyə buraxmaqdır. Hər gəpik sizə işləməlidir və tükənməz bir axın içində cüzdanınızı axacaq. Daim bir gəlir gəlməlidir. Arkad faizlə borç verdi. Siz də qənaətinizi artırmağın öz yolunu tapa bilərsiniz. Borç vermək indi heç də real bir şeyə bənzəmir, lakin siz başqa yolu seçin. Məni başa düşdünüz. Dördüncü qayda, sərvətinizi itkidən qoruyun. Hər hansı bir sərmayənin əsas prinsipi təhlükəsizlikdir. Bunu anlayanlarla məsləhətləşin və ağıllı bir şəkildə sərmayə qoyun. Bankrot olma riskindən çəkinin. Beşinci qayda, evinizi gəlirli bir işə çevirin. Arkad şagirdlərini kirayə deyil, mütləq öz evlərini almağa dəvət edir. Altıncı qayda,
gələcək gəliri təmin edin. Arkad xüsusi tövsiyələrdən ev və torpaq almasını və ya borç pul verməsini təklif edir. Lakin yenə də qeyd edək ki, borç vermək köhnə zamanlarda qaldı. İndi banklar sizdən 10 qat aşağı faiz təklif edirlər. 7-ci qayda. Qazanma bacarıqlarınızı artırın. Daha təsirli bir şəkildə sərmayə qoymağı, bir insan kimi inkişaf etməyi və ailənizin sizinlə qürur duyaraq yaşamağı öyrənin. Qərar verməyə təxirə salmağa ehtiyac yoxdur. Bir şey etmək lazımdırsa, bugün edin. Müqavilənin sərfəli olduğuna əminsəniz, dərhal ödəməlisiniz. Yəni, heç bir fürsəti qaçırmayın. 5. Sərvət qanunları. Qızıl kisəsi və ya müdrik məsləhətlər təklif olunsaydı, hansını seçərdiniz? Bir daha təkrar edirəm. Qızıl kisəsi və ya müdrik məsləhətlər təklif olunsaydı, hansını seçərdiniz? Çoxu qızıl seçərdi. Və boş yerə. Qızıl yox olacaq, ancaq bilik davamlı gəlir gətirəcəkdir. Bununla Arkad 5 sərvət qanunu formalaşdırdı. Bu qanunda pul qızıl kimi təsvir olunur. Qızıl özləri və ailələri, gələcəyini təmin etmək üçün qazanclarının onda birini saxlayan birinə cəlb olunur. Loru dildə desək, pul pulu çağırır. Qızıl onu işə sərfəli şəkildə yatıran, müdrik bir sahib üçün tam gücü ilə işləyir. Qızılın qorumaya ehtiyacı var və bu səbəbdən müdrik insanlar ehtiyat və tövsiyələrə üstünlük verir. Qızıl insanın məlumatlı olmadığı bir ərazidə işləməyə məcbur olmağı sevmir. Qızıl romantik sərvət xəyallarını özündə cəmləşdirən, sərgüzəşli və ya düşünülməmiş layihələrə yatırım edənlərdən yayınır. Dostlar, kiçik ehtiyat böyük xəyal qırıqlığından yaxşıdır. Nəticədə əgər qətiyyətiniz varsa, həmişə hədəfə çatacaqsınız. Dostlar, bəs siz pulunuza qənaət edib onu dövrəyə buraxırsınızmı? Fikirlərinizi bilmək maraqlı olacaq. Kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.